örnek olursunuz, halkımıza örnek olursunuz. Mən Ağcabədi vətəndaşlarım hər birinə təşəkkür edirəm ki, burada dəyərli insanlar tapdım və buradakı vətəndaşlarla, başda şəhid ataları olmaqla bir Tərtər rayonu, Masallı, Lənkəran, bir neçə regionlarda biz abidələr tikdik, parklar tikdik. İstəyirəm bilməyənlər də bilsin, bu yaxınlarda şəhid anaları xiyabanı tikdik. Şəhid anaları xiyabanı tikdik. Şəhidlər xiyabanı artıq qəbirstanlıq olmasın. Ora gedəndə ananın şəkili yoxdur. Baxın, şəhidlərin üstündə hamısı atanın adıdır da. Ananın adı yoxdur orada. Siz ölsəz, sizi də ardasa bastıracaqlar, unutulacaqsınız. Amma oğlunuzun məzarı qarşısında olan bir nəfər, iki nəfər, qohumumuz gələcək ora. Mən çox istəyirəm ki, hər bir şəhid anasının adı yazılsın burada. Çox istəyirəm onu. Hər bir şəhid anasının adı yazılsın bu parkda, abidədə. Məhəmmədin anası. Məkanın anası, Əlinin anası, Rüstəmin adı var, Ceyran ananın adı yazılmalı. Çünki Ceyran ananın biz parkı yaptık. Ceyran ana biz sıxılanda maddi mənəvi öz gestliyini göstərdi. Borcumuz, borç verdi bizə, ana kimi. Ceyran ana kimi, o biri analardan da deyə bilərim, Məhəmmədin anası, sizlər. Siz öz evladınızın şəkilini orada düzəltəndə, orada özünüzün adınızı yazmadınız analar. Yoldaşımızın adını yazdı. Biz də istəyirik ki, kişi olaraq sizin də adınızı burada, bu parkda bir lövhədə yazılaşdırıq. Mən bunu sizə arzulayıram. Bir də qardaşımız bayaq bir söz dedi. Gəlin biz burada qalmaq üçün də yer eləyək. Biz həmişə cavan qalmayacaq. Bayaq xəstə atamız ayaq üstə deyən var. İki saat deyandı burada, yemək vaxtında gördük ki, köçədə deyana bilmir. Ürəyim xəstədiyi getdi. Hələ gəncdir. Ömür getdikcə insan vücudu tükənir. Gəlin biz orada təməl atmışıq. Orada bu parkda oturacaq, divan edəyək, orada televizor qoyaq və arxada bir şərait qoyaq ki, biz yaşlaşanda biraz burada deyəndə, biraz arxada biraz uzanaq, biraz televizora baxaq. Gəlin orada arxada düzüşündüyümüz kino təqdimatlarımız edək. Hər uşağımızın ad günündə, hər şəhidin ad günündə avtomatik olaraq monitorda onun içərdə bütün günü onun kino təqdimatı, kimliyi, necə doğulduğu göstərsin arxada. O monitora gedən ana uşağın ad günündə gəlsin, öz evladının kino təqdimatına baxarkən, onu sevənlər də baxsın. Onda elimiz sizin evladınızın anası olacaq. Elimiz sizin evladınızın qardaşı atası olacaq. Bax, bu örneği ki, siz qoyun, ana atal olaraq, bu işi görün. Baxın, bəyaqları ana deyir ki, mən danışanda deyirlər ki, çox danışır. Amma çox bilən çox danışır. Ana, çox gezən çox danışır. Bugünkü gündə biz həmişə görüşmürük. Amma qurduğumuz layihələr, sizin hər birinizi təbrik edirəm ki, Mübariz ata kimi ata var burada. Hər birinizin şəklini Mübariz ata Allah evində ilk dəfə yer kürəsində olan məcid, şəhidlər adına məciddə Allah şahlar atanın da canı sağ olasın. O məcidin üstündə şəhidləri öz oğlundan bir yerdə hər birinin adını ədədləşdirdi. Allah dərgahında olan şəhidlərimizin Allah evində də rəsimi var. Ona görə də bu ataların, anaların yaşamağı gör nə qədər evlatların əbədiləşməsidir. Heç birimiz ölməyə haqqımız yoxdur. Daha da gözəl işlər görək, daha da gözəl ad. Gəlin Türkiyədə türk düşməninlə savaşan oğullarımızın adlarını Türkiyədə də əbədiləşdirək. Gəlin Rusiyada da əbədiləşdirək. Nə qədər yaşayırıq, gəlin bütün ölkələrdə biz qəhrəmanlarımızı tanıtaq. Van Damme, Schwarzenegger, nə bilim, cürbəcür artistləri qəhrəman kimi tanıyırıqsa, qoy bizim əsl qəhrəmanlarımız da başqa ölkələr tanısın. Bunlar mümkündür. Baxın, İmam Hüseyn körpüsündə şəhidlərimizin adlarını qoyduq ora. Amma biz dedik ki, qoymayacaqlar rəsim olaraq. Amma İmam Hüseyn körpüsündə sadəcə qoyduq, amma onlar qoruyur. Orada dövlət qoruyur Azərbaycan şəhidləri deyə. Körpünün üstündə qoruyur onu, göz bəbəyi kimi qoruyur dövlət orada. Polislər orada qoruyur onu. Bugünkü gündə məmurlara da səslənirəm. Hər hansı bir qüsurlu, hər hansı bir yanlış bir layihə ilə, nə bilim, bulaq layihəsidir, yolun qırağındadır, trafikə problem yaradan bir layihələrə görə möhtəşəm layihələrin qarşısını almasınlar. Bax, belə bir cəm şəhidlərin, abidələrin qarşısını almasınlar, dəstək olsunlar bu cür işlərə. Bəli, bəzən pərakəndə tikilən bulaqlardır, abidələrdir, sıxıntı yaradır. Bilmədən layihəsiz tikilir, hər kəsən öz zövqünə görə, mən ona bir şey deyə bilmərəm. Amma cəm şəhidlərin, gözəl parkların, uşaqların əylənməsi üçün, ata-ananın qurur duyması üçün yerlərə mani olmasınlar, dəstək olsunlar. Ona görə də hamıya təşəkkür edirəm. Bir daha bayramımız mübarək olsun. Allah canımız sağ eləsin. Bütün bayramlarımız evlatlarımızla bir yerdə keçsin. Onlar ölməzdilər. Bunu bütün dünya deyir, şəhidlər ölməz. Biz də bu günləri ölməz qəhrəmanların yanında bayram keçirdik. Nə xoş halımıza ki, bu qismət oldu bizə.
ne hoş ağamıza. Bizim könüllümüzün atasıdır. Ben istedim bunu vurgulayayım. Seyyaf kardeşimizin benzin pulu olmayanda öz pensiye pulunu verir. Oğlum ged o olarsın çalış. Özü tarlası suluyor bu yaşında. Oğlum ged olarsın çalış. Ben dedim Seyyaf'ın ailesi yok mu? Seyyaf'ın evi yoktu. Bu ne kadar bizim yanımız olacak? Sonra gidip atanla görüşende, ben atanla dertleşende baktım gördüm ki Seyyaf'ın benzinin de atalıymış. Gedin o kişilere, o atalara, o analara borcu yok. Bu kişi diyende ağlıya ağlıya diyende ben gurur duydum. Gurur duydum ki böyle bir çevremizde atasın, atanın evladı bizim çevremizde var. Çevremizden gurur duyuyorum. Kardeşlerimizden gurur duyuyorum. Evinde çörek olmayan, bir manat bir manat, birinin cebinden 50 kepi çıkıp benzin alıp bu yolda devam edeyen kardeşlerimiz var çevremizde. Danlanarak, tutularak, tenkit olarak, şerlenerek yine de bu işten bezmeyen kardeşlerimiz var. Bu günleri ben bura gelmeyimde 99% könüllü kardeşlerimizin ayağının altında kurban kesmeyi oldu. Ve bu günleri ben hiçbir şey gizletmem. Şehit ata analarının her birinin evladı onun arkasında devlet başçısından da güçlü olarak durur. Devlet rehberimiz ve bütün kanunumuz şehit anaların atalarının dokunulmazlığını temin edir. Ve bütün halkımız şehit atalarının anaların karşısında baş eğiyor. Ve bütün devlet idarelerimiz olanın karşısında baş eğiyor. Ve ben de bir günleri könüllülerin karşısında olanın ayağının altında kurban kesmeye özüme borç duydum. Ve könüllülerimiz de bu kurbanı şehit analarından bir yerde oturmak isteyip karar verip sizlere çağırdılar. Yine de kalbimde yürüyor tuttular. Allah sizden razı olsun könüller. Bu yoldan yorulmuyor. Biz şehitlerle ucalırız. Bizi ucaldan şehitlerdir. Biz şehitler için hiç dinlemiyoruz. Bizi onlar ucaldır. Bizi sevgi kazanan onlardır. Bizi sevdiren onlardır. Biz onların işini gördükçe ailemiz de bizi sevir. Oğlumuz da bizimle gurur duyuyor. Anamız da bizimle gurur duyuyor. Atamız da bizimle gurur duyuyor ki al pensiye kartımı, kartımdan git ki o işi görgen. Demek biz şehitlerin işini görende biz seviliriz. Ucalırız, hürmet kazanırız, ebedileşiriz. Demek şehitler bizi ebedileştirir. Demek şehitler bizi ölmezliğe götürür. Ne kadar şehit abdesti düzelttikse, demek bizim ölmüşlerimiz öbür dünyada gurur duyuyor. Demek ölmüşlerimiz de öbür dünyada şehitler nezara altında götürecek. Biz buna inanmalıyız çünkü elhamdülillah biz Müslümanız. Her bir şehit atasının, anasının, onların derdine şerik olmak asak değil. Her bir atanın, ananın, onların o əsəbi vaxtında karşısında durmak çetindir, çok çetindir. Bala itirmek çok çetindir. Allah o derdi de bize verdi. Allah o bala itkisini de bize verdi. Biz onun dadını da dattık. Ona göre de biraz da çok sevdik. O dadı dadandan sonra balasını itirmiş ata ananı biraz da çok sevdik. Her gün sevgimiz artır şehit ailelerine. Her gün sevgimiz artır şehitlerimize. Her gün sevgimiz halkın içinde bize olan sevgi artır. Görün, bakın. Gör ne kadar insanlar bizi sevir. Tanımadığımız insanlar yolda görürken kucaklayıp ağlayırlar bizi. Şehitlere göre bizi sevirler. Şehitlere göre bizi hürmet edirler. Şehitlere göre bize ucuza mal verirler. Şehitlere göre bize salam verirler. Onlar ölüp mü? Şehitlere göre kurbanları gönderirler. Biz binleri onlara göre Ruski yedik. Biz onlara özü yedirttiler. Bunlar yedirttiler. Ve ben istedim sözümü tamamlayayım. Şehitler adına her bir kasıp eve gitmek için buradan başlayacak. Şekilin tapabilmediğimiz şehitlerden başlayacak. Resmin tapabilmediğimiz şehitlerden başlayacak. Anası atası ölmüş şehitlerden başlayacak. Her bir kapıya bir şehide göre dönecek. O şehidin adına resimle gidecek. O kasıp evlere o şehidin adına sovgat götürecek. Neyin ki kurbanlık sovgat götürecek. Ve o kasıp aileler bilecek ki şehit getirdi onu biz yok. Neyse ki biz dedik ki bunu şehit verdi biz yedik. O götürdü. Eğlense de yolumuzu gözleyen Kurban Bayramı'nda, Navruz Bayramı'nda sıradan olan günlerde yolumuzu gözleyen o ihtiyacı olan kardeş bacılarımızın sovgatını götürerken her bir şehidimizin adını şifalandıracak. O ile bir diyecek. Böylelikle de büyünleri analarımızın hayır duasını, atalarımızın hayır duasını aldık. Atalarımızla, analarımızla şehit ruhların karşısında bayramlaştık. Seher tezdenden ta bütün şehitlerin adına Kurban Bayramı məqsəd deyil. Kurban Bayramı'ndan başlayıp ömrümüzün sonuna kadar şehit adına kapılara girecek. Ömrümüzün sonuna kadar onlara borçluyuz. Ve onlar yaşayarken hem atasına sahip idi, hem komşusuna sahip idi. Onlar yaşasaydı kurban keserdi. Ve ben şehit atalarına, şehit anaların halından bilirim. Onlar bugünleri şehitler rahmete gidende, onlar banklardan kredi götürdüler.
Gələn qonaqların minlərlə qonaqlarına ehsan verdilər. Kimsə ehsanı dayandıra bilmədi. Onlar ət yeməyənlərə ət verdilər. Qurban bayramı yox. Oğullarını qurban verərkən qurbanlıq verdilər cəmaata. Kiftə vermədilər, bozbaş verdilər. Heç kəs ucuz vermədi. Şəhid anaları deyirdi ki, ustolunda bu yeməyi niyə qoymamısan? Pomidor bahadır, canın çıxır, niyə almırsan? Şəhid anaları bir-birinin ustoluna irad tuturdu. Bir-birini danlayırdı ki, al qoy cəmaatın qabağına, oğlunun ehsanatını urvatdı ver deyirdi. Baxın, hər bir şəhidin günü, şəhadət günü qurban bayramından daha üstün oldu. Qurban bayramında bir tikə yiyən, biz qurban bayramında ehtiyacı olan insanları axtarırıq. Amma qurban bayramında eli yedirtdilər, obanı yedirtdilər. Nəinki torpağımızı aldılar, arıcıları doydurdular. Analar yorulmadı yemək pişirməkdən, analar yorulmadı hizmət etməkdən. Ona görə də biz də yorulmamalıyıq. El də yorulmamalıdır, xalq da yorulmamalıdır. Şəhidlər adına dayanmadan sovqatları verməlik. Analarından təşbih götürüb, dərs götürüb, atalarından dərs götürüb. Onlar balasını itirib, bir də kredit götürüb bu işi gördülərsə, onlar balasını itirib, evin satıb, balasını aldığı torpaqlar satıb bu işi gördülərsə, biz niyə qazanarkən eləməyək ki, ey elim, ey obam, ey xalqım, axı onlara görə yaşayırıq biz. Şəhidlər dünyasını dəyişəndə hər birimiz anaların qabağında durarkən bir evlat itirdiniz, min evlat qazandınız deyirik. Amma hanı o evlatlar, hanı o oğullar, hanı o insanlar var. Marifləndirmək lazımdır, var. Demək ki, analar şəhidlər adına tikilmiş qəhrəmanlar parkında qidalanmaqda qürur duydular. Azan gəldi. Bir daha şəhidlərin ruhuna inanaraq, onların ruhunun sevindiyinə inanaraq, bir daha da mən də sevindim. Və sevindim ki, bax, bu qədər insan diqqətlə dinlədi və inanıram ki, bugündən sonra burada hər bir şəhid atası, anası, anası burada öz oğlunun mevludunu getirəcək. Çünki biz öləcəyik. Çünki biz əbədi yaşamayacaq. Biz öləndən sonra bizim evlatlarımız, nəvəmiz, qardaşlarımız üçün mevlud keçirtməyəcək. Keçirtməyəcək. Hə, onu şahid. Şəhidlərimizi Şəhid Qəhrəmanlar Parkında Şəhid Atasının istəyi ilə bir dəqiqə yad edirik. Allah sizi şəhidlərimizə rəhmət eləsin. Azan vaxtında azanlar ata dedi ki, şəhidlərin adı ilə bir dəqiqə, bir dəqiqə şükür yad eləyək. Azanı dinləmiş olduk. Yenə də götürürüz. Və sonra qalmamız Kərbəla abimizə bağlı.